Niyamettin Əhmədov həbs olunan zaman ona faşistlerin belə etmədiyi işkəncələri edirdilər. Bu sözleri Müdafiə Xətti Təşkilatının həmtəsisçisi, hüquqşünas Rüfət Səfərov bildirib. O, ölkədə hazırda həbsdə olan siyasi məhbusların işkəncəyə məruz qaldıqlarını əlavə edib. Qanunsuz olaraq həbs edilən Niyamettin Əhmədov 1 il 6 aydır ailəsilə nəinki görüşmək, hətta telefon bağlantısı belə qura bilmir. Davamlı işkəncələrə məruz qalır və bədəninə elektrik verilib. Səfərov qeyd edib ki, erməni əsirinə edilən rəftar siyasi məhbuslara edilmir. Niyamettin Əhmədov hazırda Bakı Ağır Cinayətlər Məhkəməsində Niyamettin'in məhkəməsi gedir. Tanıyırsınız onu, Xalq Səfəsi Partiyası sədrinin Əli Kərimlinin istimai əsaslar üzrə demək mühafizəçisi idi. Əziz dostlar, mən Niyamettin Əhmədov məsələsinə hər fürsət düşdüksə diqqət yetirirəm. İnanın mənə ki, Niyamettin həbs olunan zaman, qurama, qondarma əsaslar üzrə mühakimə olunan zaman ona bir faşistin bir yahudiyə hətta göstərmədiyi münasibəti göstəriblər. İşkəncələr, yəqin ki, Rəşid bəy, siz də məlumatlısınız, işkəncələrin dairəsi, amansız münasibətin çevrəsi elədir ki, sadəcə adam dilinə gətirə bilmir. Adamın, üzr istəyirəm, cinsiyyət orqanına tok veriblər. Saatlarla çarmıxa çəkiblər. Söhbət Niyamettin Əhmədovdan gedir. Saatlarla çarmıxa çəkiblər. Elektrik cərəyanı ötürüblər. Düşmən erməni əsilində olmayıb da, Azərbaycanda olubdur. Birinci inzibati qaydada həbs eləyiblər. İnzibati qaydada həbsdən sonra barəsində güya ki, bu adam terrorçuluğu maliyyələşdirir. Gənc insandır, sadəcə olaraq gənc insandır, hələ bugün o işkəncələrin altında anlaqlı olaraq, psixoloji olaraq məhkəməyə çıxıb özünü müdafiə edirsə, həqiqətən də Niyamettini mən şəxsim adıma deyirəm, qəhrəman elan edirəm. Adam hansı zülümlərə məruz qalıbdır, mən bilirəm, müdafiəçiləri vasitəsilə, yaxınları vasitəsilə öyrənmişik, bilirik ki, Hacı Talib Bağırzadə ilə Niyamettin Əhmədovu müqayisə eləmək olar. Bəli, hər iki siyasi məhbus, vicdan məhbusu hazır ki, hökumətin cəzə çəkmə müəssisələrində, işgəncə kameralarında sözün gerçək mənasında çarmıxa çəkiliblər. Çarmıxa. Niyamettin Əhmədov bir il yarımda ailə üzvləri ilə telefon vasitəsilə danışa bilmir. Təsəvvür edin, adamı qanunsuz surətdə tuturlar. Saxta sübutlar və dəlillər əsasında mühakimə edirlər. Cəmiyyətdən təzir edib illərə məhkum edirlər. Və üstəlik də ailə üzvlərinin, yaxınlarının, əzizlərinin üzünü görmək nədir? Telefonla danışığını belə bunlar mümkün etmirlər. Onda sual edirəm mən buradan. Əcəba bir erməniyə, bir düşmənə, bir əsrə, bir girova, söhbət erməndəsindən gedir. Bu münasibəti göstərmədiyiniz halda vətəndaşımıza qarşı niyə bunlar münasibəti göstərirsiniz? Təkcə ona görə ki, o müxalifətçidir. Təkcə ona görə ki, o hazırki siyasi hakimiyyətin belə deyək də prinsiplərinə, addımlarına, öz həyatı ilə, canı ilə, azadlığı ilə mübarizə aparır. Ona görə belə çıxır ki, ermənidən, erməni əsrindən, erməni girovundan, erməni belə deyək də təxribatçısından, düşməndən siz öz siyasi hakimiyyətinizə heç bir hədə, təhdid, təhlükə görmürsünüz. Amma ölkənin daxilində fəaliyyət göstərən siyasi liderləri qoyaq bir tərəfə, funksiyonerləri qoyaq bir tərəfə, sıravilərin başına nələr açırsınız siz? Niyamettin Əhmədovun timsalında. Heç olmasa insafınız olsun, üzr istəyirəm Rəşid bəy, Allahınız olsun, Allahınız olsun. Heç olmasa adama imkan verin, bir il yarımdan sonra ailə üzvləri ilə telefonla danışsın.